Kanalımıza müraciət edən Qaradağ rayonu Sənqaçal qəsəbəsi Məmmədiyarov 70 ünvanında yaşayan sakinlər yol problemlərini, eləcə də küçələrin işıqsız olmağını, sosial problemin məngəsində çapaladıqlarını, dövlət idarələrinin isə problemin həllində heç bir kömək göstərmədiklərini qeyd ediblər. Ətraflı video müraciətdə. Balay Mirzəbə Xamirzoğlu, mən bu evin sakiniyəm. Burada bizdə vallahi indi siz gördünüz, bu su patvarlarımız bizim də olur. Kanal sıxətdi, ortalıqdan sınıb, bütün verib bu sahaya. Bir biz deyil ya, burada bir 10-15 tane ev belədir. Valla bu evi tikmişik, köpük köpük sizə qoyub, bu ucu başımızda tutar. İndi bunun divarlarını da çəkərsiniz, baxarsınız, nədir? Vəziyyət belədir, bələdiyyədən bəlkə də pul ayrılır icra hakimiyyətdən, bələdiyyə cebinə qoyur. Vermir, pasıqov baxmır, uçaskov baxmır, oğurluqlar olur, işıq storbaları yoxdur burada. Yolumuz yok. Sabah şöyle çıkır uşaqlar, gece vakti olur. İt tutur. İt tutur. Valideynler çıkabilmiyor. Sonra çok vallahi acınacaklı halıyım. Bu müddet eləsə belə 7-8 il. Belediye demişim. Dəfələrlə demişim. Bakan yoktu. Azərsudan gəliblər, baxıblar. Azərsuda gəlməyin onları nə mən. Azərsudan biz şey dedik ki, ola bilsin ki, hardan sızıntı var. Azərsu gəldi, yoxladı, yoxdur. Bizim kanalımız xəttimiz elə bir ki, çəkilib, o qədər uzaq məsafə deyil. Bir 30-35 metrdir. O harada kanal xəttindən sınıq var. Dəfələrlə tutulur. Buradan gedən şey onu tutur. O sınıqdan da bütün vurub bu sahə eynidir. Vurub bu sahəyə baxan yoxdur da. Elə bir ki, biz başının qulağında 40 kilometrdə yaşayırıq. Biz kətdə yaşamırıq, rayonda yaşamırıq. Mən bu boyda evi tikmişəm, bu boyda evi başıma çıxır, ancaq baxan yoxdur. Siz, bələdiyə arxanız, bələdiyə bu işlərə vabşa baxmır. Keçən il orada küçəyə öz qapısı idi, dırı çəkdi. Bura deyirdi ki, mənə arladı ki, yox, gələn çəkiləcək bura. İndi qış gəldi, hara çəkilir bu? Bu arladmaqla bu hara gedəcək? Azərbaycanda nə bilim valla, rüşvət tam rüşvətdir. Pul verməsin eləməyindir. Bizim də kasıb adamıq. İşte mən işləməyirəm, bir şey eləməyirəm. Haradan pul verməliyəm ona? Oğurlu başı alıb gedir. Storbalar yoxdur. O günlərin işəsinin evinə bura giriblər. İşsiz idi. Məcbur olurlar da çörək puluna görə nağarsınlar. Onlar da qınama olmaz. İş yox, güc yox. Girirlər evlərə, çapırlar. İndi elə vaxt o günləri mən evdə idim, gördüm burada kimsə dırmaşdı. Qapını açınca çıxdı getdi. Girdi küçələrinə, çıxdı getdi. İşıq yox, bir şey yox heç nə. Məmmədiyarov küçəsi. İtlər də başa alıb gedir, qapıya çıxırsan, işıq o günləri mən içinə qədər eləyirəm, hələ böyük adamam, yaşlı adamam, iti qoyuləmirəm, az qaldı mənə tutsun. Biz hansısa ucqar bir rayonda yaşamayırıq və Bakının qulağında 40 kilometr aramız. Burada minin 20 dəqiqəyə çatırıq Bakıya. Bak, bu evlərində bələdiyyə sənədidir. Qubçası yox, bir şey yox. Rayonlara gedirlər, asan xidmətdən gedirlər rayonlara. Avtobusla gəlir, orada millət əziyyət çəkmir, zulüm çəkmir, gəl avtobusa, evinin dokumenti kubçasını alır, biz Bakının yanında ola-ola, biz rayon propuskası deyirik, Qaradağ rayonu Bakının ən böyük rayonlarından biridir. Bakının yanındayıq, 30-35 kilometr aramız var. Bizim burada nə fikirləşirlər, bizə heç nə vermirlər, bələdiyyə deyəndə ki, deyir ki, düzələcək, verəcəklər. Onda biz evin torpaq sahəsinin, işıq pılın, qas pılın, su pılın, bütün dövlət rüsumların hamısını ödəyirik. Onca bu işlərə baxan yoxdur. Nə bilim, bu qalıb beləsindən. Bu, bütün ucqar rayonlarda gəlir, sənət verir. Sən Bakının yanlısı, mənim də sənətini verir. Niyə görə mənim sənət? Bütün Qaradağ rayonunda bütün bu sahələ heç kimə sənət verməyib. Sənət verməyirlər. Rayonlara gedib verirlər sənət. Səyyar avtobuslar gedir. Gəlir çamaat, əziyyətsiz, çətinsiz. Gəlir, yarım saat dokumentini alır, çıxır gedir. Onda bizə baxan yoxdur, işlərə baxan yoxdur. Bizim Sanqaçalda, terminal Sanqaçaldadır. Sanqaçal əhalisi orada işləmir. Onun zəhərin, qazın, hamısı Sanqaçala tərəfdə xəzirdən külə yaşayır. Hamısı onun zəhəri bura gəlir. Xalda ağaclar quruyur, həyatlarda ağaclar quruyur. Bu Sanqaçal, mənim bir iki oğlum var. Biri bura işsizlikdən getdi Türkiyə, qaçdı Türkiyədə işləyir. Biri gedib Sədərəydə meşox daşıyır. Meyvələdə meşox daşıyır. Və burada niyə görə mən bunun zəhərin qabiliyyə eləyək? Aramız bir kilometr yoxdur, yaxınlıqdadır. Bunun mən zəhərin qabiliyyə, mənim evlatlarım, bunların uşaqları sabah böyüyəcək. Deyəcək ki, 18 yaşında sən əsgər getməlisən, vətənə borclusan.
Və vətənə bu borcsa, bunu şah pulun verir də. Şah pulun verir ki, evdə ata işləmir, ana işləmir. Bu şah nə ilə dolanır? Nə ilə dolanmalıdır şah? Şah da elə o şah pulu vermirsin. Bu dolanmayan şah, gücə bala, şorla çörək yiyən şah, əskərlə gedəndə belə pleyinçlər yerincə ayağını dolaşır. Bu nətər avtomat gördü, nətər xidmət eləyəcək? Buna baxmaq lazımdır, şah pulu vermək lazımdır. Pensiyanı aşağı salmaq lazımdır, 60 yaş eləmək. Bu millət ölür, qırılır, qalmayır. Vallahi indi nə bilmirəm, xarici təşkilatlar istəyir ki, var da var, o erməni pərəstlər var. İstəyir ki, bu Azərbaycanın axırına çıxsınlar, yəqin onu istəyir. Mən onu nəzərə götürmək istəyir, mənim bir uşaq, biri dedim, bu çıxdı, burada iş olmadı, çıxdı, getdi, başladı. İki dənə ki, oğlu var. Ailəsinin uşağını atdı, getdi, Türkiyədə işləyir, nə qarşısa onların çörək pulu göndərir ki, azından qırılmasın. İki oğlunda var da, bütün, mən sanqıca çamağı, sanqıca çamağı işləmir. Buradan, rayonlardan, dağ rayonlarından gəlir burada, işləyirlər, anda sanqıca əhalisini işə qabil eləmirlər, götürmürlər. Tovuz, Qazaq, Gür, 500 kilometr arası var Tovuz Qazaqın. 1 kilometr sanqaca alınır. Sanqaca hamısı işçidir. İşçidir uşaqlar. Sabah oğurluq eləyir. Buna qarşı siqaret çəkir. Nə siqaret çəkən? Mən Mirələm Ovatalar. Birinci Qarabağ müharibəsinin əhli qazısıyam. Və iki oğlum da burada hal-hazırda hərbiçidir. Yolumuz bərbad aldadır. Birinci növbədə qaz turbası ilə bajarını gələ bilmir. Hal-hazırda bizdə əgər bir şey olsa, yangın olsa, bajarını gələ bilməyəcək. Turbadan mümkün deyil keçməyə. İkinci də yollarımızı görürsünüz nə gündə. Mən haradasa 11 ildir, 12 ildir burada yaşayıram. Uşaqlar da, mənim uşağım biri də Şuşaya zəng edib, o da iştirakçıdır. Biri də dəniz donanmasında işləyir, burada hazırda. Gəlirlər evə. Evə gəlirlər, su məsələsi, işığımız bu da, bu yolumuz, bu pis gündədir də. Yəni, işıq məsələsi də elədir ki, linanın altıdır. Küçədə işıq məsələsi yoxdur, bizdə küçədə işıq yoxdur, küçələrdə var. Bizim küçədə heç hələ neçə illərdir, 14 ildir, neçə ildir, burada hələ bir şey görmək. Mən özüm getmişəm icra hakiminə, icra hakimi burada görür ki, Süleyman müəllimə özümüz müraciət elədik, su məsələsinə görə. Su məsələsində yenə öz cimimizin xərci ilə çəkdik, düzdür, söz verdi ki, qoşmağına. Ondan yol məsələsində ona demişik, icra başçının özünə demişik. Turba məsələsində, bu qaz turbası, bajar olsa biz pis vəziyyətdir. Turbanı neçə dəfə demişik, qaz idarəsinə qaldırmaq məsələsi var. Bu küçəyə beton gətirmək üçün böyük maşın girə bilmir. Yəni, biz pis vəziyyətdə övmürük. Biz bir nəfərdə, icra hakimin özünə, özüm öz bir dəfə ora getmişəm, bir dəfə də burada söhbətimizi eləmişik. Söz verib, heç bir şey yoxdur. Bizim ancaq dərdimiz nədir? Heç olmasa birinci növbədə qaz turbasını qaldırmaq lazımdır. Betonun məşalqa gələ bilmir, skora gələ bilmir, elə bajarını gələ bilmir. Əziyyət çəkir, ev tikmişik, belə sinədir, yaman günlədir. Mən bu kişinin qoşuyam, kişi işlədir. Gəlmişəm, bax, bir mənim həyatım deyil. Bu səviyyədə olanların hamısının həyatı, padval belədir. Bunlar biz köpü-köpü yığmışıq, ev tikmişik. İndi o evdə heç olmasa qoysunlar yaşayaq da, gəlib kim baxır bu işlərə, gəlib onu gəlsinlər. Valla bu, bizim bir de bunun da 3 tane taşı attım ki, ben gösterdim bir aklara ya bu binada. 3 tane kuzulu ev taşımız. Bunun da oğlanın da evlerdi. Yaman günlerdi, bakan yok. Biz bu vəziyyətdəyik. Bunu da nasosla çəkirsən geldi həmin vəziyyətdə. Gəldi su dolur yerinə. Hələ çəkilmişdi. Su gəlmişdi, bu durumda yer. Həmin o buna baxanlar. Belə bir yerdə gəlib yazsalar, onlar bilər burada nəyini gəlir. Mən onu demirəm. Onlar bilər ki, burada nə üfunətini gəlib burada yazsalar, onların evi olsun. Körpə uşaqlardır, gələcəkdir, sabahın demolar saldatlarıdır, əskərləridir, belə yaxdırlar. Burada su var idi, ucaq düşüb aşağı, o padvaldan düşdüyünə görə bu çəkilib. Bu 2-3 günə söhbətdir. Bu pasiyan da bu vəziyyətdə.
Baxan yoxdur, eləyən yoxdur. Nə ara, nə eləyə, bax eləsən. Bax divara baxırsan həmin sudan bu ki, divar çatmır. Baba görsən, baba, bu ev, bu zulümlə bu adam köpə yığıb ev tikib, çəpər tikib. Ha bu da bu belə günə qoymaq olmaz, insaf lazımdır. Ha bu işdən də gəlib, bunların da bir insanlığı olsun, bu işlərə baxan insanlığı olsun ki, cəmaatı bu günə bunları nə qoy? Sudur, din adı dəyişmək olan kanalıza deyil, gəlib dəyişsinlər. Axırı bura bir sərəncam görsünlər ki, bəlkə mən səhv deyirəm, gəlsinlər özləri maraqlansın.